Hörmətli dostlar, budur. Budur ana təbiətimizə bəxş etdiyi varlıqlar. Bax, hər addımda bir çiçək görürsən, bir dərman, bir dərdin dərmanı olan çiçəklər görürsünüz. Budur. Bu daş yarpızıdır, gördüyünüz kimi. Bax, bu hamısı, bax, görürsünüz. Bu yarpızdır. Ümumiyyətlə, bir içinə. Həm qaz qovucu, iştahı artıran, ondan sonra həzmi yaxşılaşdıran, budur, baxın, hara baxırsan, budur, gördüyünüz kimi, kəhliyotundan tutmuş, hər şey, ulu tanrı hər şeyə qismət eləyir, hər şey. Adi balaca bir yerdə nə istəyirsən var.